Sabahınız xeyir uşaqlar. Bugün New York'da ID həftə içi iş günüdür. Və mən fikirləşdim ki, bütün vloglar adətən ya həftə sonunda, ya da ki, hansısa xüsusi günlərdə, bayramlarda, xüsusi eventlər olanda çəkilir. Amma belə ID gün, ID həftə içi iş günü olan, tamamilə bəlkə də maraqsız olan vlog çəkmirlər. Buna görə də fikirləşdim, sizi bugün hər yerə özümlə aparım. Baxaq görək necə alınacaq. Deməli, günümüz spor zaldan başlayır. Adətən deyə bilmərəm. Heç olmasa həftədə 3 dəfə. Bura səhər saat 7-də gəldim. Adətən belə bir maşında elliptical adlanır. 1 saat ya da ki, yarım saat baxır, nə qədər vaxtım var, məşq edirəm. Sonra isə belə balaca şeylərlə, balaca şey, weight, hər nə isə, balaca ağır şeylərlə məşq edirəm. Haradasa 20 dəqiqə ya da ki, 15 dəqiqə. Belə, deyə bilmərəm ki, yaxşı məşqdir, çünki mən hələ də biraz həmişəki kimi kondisionerlər. Deyə bilmərəm ki, yaxşı məşqdir, çünki mən hələ də bir neçə kilodan azad olmalıyam. Məşq qurtardı, səhər yeməyi və duş vaxtıdır. Deməli, evə gəlib çıxdıq və mən əvvəllər heç səhər yeməyini yeməyə sevirdim və nə qədər ki, böyüklər daha da çox deyirdi ki, yemək lazımdır, bir o qədər də yeməyə istəmirdim. Amma sonra böyüyəndə, həmişəki kimi, onlar düz deyirmişlər fikirləşdim. Çünki səhər yeməyini yeməyəndə, işə gedəndə və ya da məktəbə gedəndə sonra daha çox həcmdə yemək yerdim. Bu da ki, mədəmi genişləndirirdi, hansı ki, yaxşı şey deyil. Belə, buna görə də bugün biz səhər yeməyinə mənim ən sevdiyim şeylərdən biri olan Cottage cheese, yəni kəsmik, banan və berries. Gilə meyvələr olacaq. Deməli, bananı soyub onu biraz şey edirik. Şey edirik. Bugün hər şey şeydir. Mən bilməyən sözlər şey olacaq. Bananı öldürdük biraz. Banana. Başqa söz tapa bilmirəm. Kəsmiyi götürürük. Haradasa təxminən 2 qaşıq. Sonra isə gilə meyvələr. Mən çiyələk yoxdur, sevirəm. Məndə frozen, yəni ki, soyduğumuş. Qaraçı, frozen giləmələrdir. Sizdə freshləri çox güman ki, var. Mən nəyə görə frozen alıram? Çünki buradakı giləmələr çox tez xarab olur. Amma əminəm ki, sizdə fresh var və freshlə daha dadlı olur. Və saçımla bir şeydə nəzət buduşu kinosundakı kimidir. Anyways. Və beləcə, o qədər də qəşən görünməyən, amma çox dadlı olan kəsmik alınır. Siz o paçkada çiyələk dadı ilə aldığınız kəsmiklərdən daha dadlı və ən əsasındakı daha sağlamdır. Çünki heç bir kimyəvi şey burada yoxdur. Balaca keçəl oğlan yenə də sizinlə efirdədim. İşə getməyə hazırıq. Siz soruşsanız ki, deyirsən ki, işə gidirsən, amma futbolkadasan, futbolka, yəni adi köynəkdəsən. Bu, ona görədir ki, mən media industriyadasında işləyirəm və burada, belə deyək, ciddi işlə məşğul olmağıma baxmayaraq, hamı business casual-da, business casual dress code-da işə gəlir. Bundan başqa işin barədə nə deyə bilərəm? Orada deməli, heç kimin öz stolu, kabineti yoxdur. Hamı səhər-səhər... Oy, şarlım gəldim. Sonra da aşağıram.
videoları da çok sizin için şey çekebilmedim çünkü ofiste. Ama bile başa salam denelim. Hiç kimin öz stolu ya da ki öz kabineti olmadığı için hamı səhər səri gələndə bütün stollar boş olur. Və hər kəs istədiyi hər hansı stolda əyləşə bilər və onu işlədə bilər. Yəni ki, buna görə siz bilmirsiniz, sabah sizin yanınızda CEO, direktor, menedjer mi oturacaq, yoxsa kimsə sizdən daha aşağı rankda. Məncə bu çox maraqlıdır. Bir də ki, hamının bir şkafçiki var. Bilmirəm, Azərbaycanca necə deyim. Elə şkafdır da. Amma ofistə olan bəzi adamların hoşuna gəlmir. Çünki onlar deyirlər ki, bu nədir? Lab məktəbli kimi. Çünki onlarda məktəblərdə şkafçıklar olur belə. Və indi işlədim. Məndən soruşsanız ki, bəs niyə belə isti geyimdəyim? Çünki burada hər yerdə kondisioner var və mən həmişə soyuqdan donuram. Buna görə də lunch bir excuse. Lunch bir excuse kimi istifadə edirəm ki, ofisdən çıxım və daha isti yerlərə gedim. Hal-hazırda lunchdır və biz gedirik mənim ən sevdiyim fast food deyə bilmərəm, amma fast food kimi bir şeydir, amma sağlam fast food sayılır. Bir sözlə görəcəksiniz. İşdən sonra yenə işə gedəcəm. İşdən sonra adətən mən dostlarımla harasa gedirik ya bowling, ya da ki mini golf, ya da ki kinoya kimi bir şeyə. Amma bugün video çəkdiyim üçün heç nə planlaşdırmadım. Bəlkə eynək mağazasına gedəcək. Çünki gözlərim də harab oldu bu işdə. Bu arada senior data scientist vəzifəsində işləyirəm. Yəni ki, belə deyək, adi sözlərlə başa salmağa lazım olsaydı, rəqəmlərlə işləyirik. Trendlər axtarırıq. Yəni, əslində çox şeydirik bunların arasında. Bəlkə özümə daha yaxşı görmək üçün yox, amma kompüter şualardan, kompüterin belə deyək, pis işığından gözlərimi qoruyan bir açıqı eynək. Ümid edirəm ki, tapacam bugün və alacam. Baxarıq, tapacam mı? Mənə çox maraqlıdır. Başqa qızlar saçları belə yığanda balerinalara oxşayırlar. Mən isə keçəl balaca oğlanam. Thank you. Və qərara gəldim ki, oturub sizinlə bir söhbət edim. Əslində, həmin bu vlogu çəkdiyim gün deyil. O gündən demək olar ki, bir həftə keçib. Və bu videonu heç paylaşmağa belə istəmirdim. Siz təsəvvür edə bilmirsiniz nə qədər video var idi ki, ona vaxt ayırıb çəkmişəm, montaj etmişəm. Amma sonra fikirləşmişəm, yox, bu necə bir videodur və ya hansısa qüsurlar axtarıb tapırdım və beləcə videolar paylaşılmamış qalır. Düzünü desəm, bu Azərbaycan dilində olan kanalım üçün gözlədiyimdən belə daha çox video çəkməyə xoşum gəlir. Amma mənə sizdən bir feedback lazımdır. Bilməliyəm ki, bu bir tərəfli deyil, buna görə sizdən xahiş edəcəm. Əgər videolar xoşunuza gəlirsə, bu düyməni basın. Gəlmirsə, ikinci düyməni belə basın. Mən incidən deyiləm, sadəcə bilməliyəm ki, sizin üçün nə tipli video daha çox yaradım. Və əlbəttə, videolara baxırsınızsa, abunə olmağı unutmayın. Bu tək mənim kanallarıma aid deyil. Ümumiyyətlə, YouTube-da baxdığınız hər hansı
kanala aiddir. Çünki siz fikirləşin ki, like və ya şərh qoymağa pulsuzdur, amma siz kiminsə keyfini qaldırmış olursunuz və ya kiməsə YouTube-un alqoritmi ilə döyüşdə kömək etmiş olursunuz. Bu videonu axıra qədər baxıbsa, mütləq gülümsəməyi unutmayın. Bugün danışmaq istədiyim bu qədər. Görüşmək üzrə.